gedirsiz? Oğul, bura gəl. Qaçaq, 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 qaçaq. Şir görəsən bu. Ay Allahım, adı. Kimə soxuşur? Nə bilim vallah. Allah. Ağardım gərək. Salam Rıza müəllim. Salam əleyküm. Salam oğlum. Salam. Salam oğlum. Salam. Salam əleyküm. Salam oğlum. Bura gəl, bura gəl. Salam Mələk. Salam. Səni çoxdan axtarırdım. Qrafik işlərinə baxmışam. Yaxşı da. Afərin. Sağ olun. Əzim müəllim səni öz yanına işə götürmək istəyir. Kommunist nəşriyyatında. Bu çox məsuliyyətli bir işdir. Biraz işləyərsən, sonra göndərərik səni Moskvaya. Böyük-böyük rəssamlardan dərs alırsan. Hə, necədir? Əmircanlı balası. Nə bilim, Rıza müəllim? Görəsən, bacararam. Bacararsan, Əmircanlı balası, bacararsan. Əzim müəllim, özünüz də sınıyarsınız. Birdən bacarmadı, yaxşı. Salam, Əzim müəllim. Hə, öz də gəldi. Salam, salam, oğlum. Sənin haqqında baş rəssam Rıza müəllim mənə danışır. İşlərin xoşuma gəlir. Bizim rəhbərimiz... Mir Cəfər Bağrovun şəkli bugün qəzətdə təcili getməlidir. Amma
Fotoqraf şəkli çəkəndə rəhbərimizin eynəyi parıldayıb. Gözü görünməyib, amma görünməlidir. Bilmirəm, öhdəsindən gələrsən ya yox. Əzim müəllim, bəlkə... Al, bax. Otur. Əzim müəllim. Bilirəm. Bax, ha, başınla cavab desən. Maraqlıdır. Bu şəkil nəsə yadıma gəlir. Haradan getirmişsiniz? Yoxlayıb məlumat verərəm. Yaxşı şəkildir. Gözlərim də görünür. Heç vaxt belə olmayıb. Əmr hazırlayın. Redaksiyanı və rəssamı mükafatlandırmaq lazımdır. Aferin. Ay Allah, görəsən kimdir səhər tezdən? Dobro utro. Sabah. Moskvadan telegram. Telegram. Moskvadan. Из Москвы. Moskvadan. Заказная. Ай. Сварыш, распишитесь. Полчек мне лазмдır, ha? Ha, aldı za. Поздравляю. Təbrik eləyirəm. Поздравляю. Ay Sətta, eşitmişəm Moskvaya gedirsən, hə? Sənə deməmişdim. Amma mən də işlərimi göndərmişəm Moskvaya. Nə yaxşı olardı bir yerdə oxsaydıq orada da, hə? Moskvada işlərimiz qəbul oldu. Necə? Mənim də? Poçta get, poçta! Hara? Poçta! Yaxşı. Heç inana bilmirəm, Sətta. Elə bil yuxudayam. Mən hara, Moskva hara? İnanırsan, mən də Bağrovun fotoportretini işləyəndə elə bir ürəyimə damışdı ki, Moskvaya sənlə gedəcəm. Bilirsən, sən olmasaydı, atam məni Moskvaya heç vaxt bıraxmaz. Atam bilir də səni Moskvaya kimlə göndərir. Zdravstvuyte. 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 Sizi təbrik edirəm.
Xayiş edirəm, yataqxanaya göndəriş almaq üçün mənimlə də kanala gedəsiniz. Devastoja patravlər. Mən də sizə təbrik edirəm. Çox sağ olun. Adə, xətəkar, bu qızı hardan tanıyırsan? Profesor Litvinovun qızıdır. Ay, cigər yanmış. Nə tez tanış oldun, özdə profesor qızı ilə, ha? Bura bax, özü yaxşı apar, ha? Bura Moskvadır. Yadından çıxartma ki, səni mənə... Məni də sənə tapşırıblar. Əşim, Moskva olmur, har olursa olsun. Mənim yanımda maral kimi maral var. Radyomçi. Ребята, я сегодня получил посылку. Будем я там баглам алмышам. А что это такое? Это у нас нар. Нарды. Возьми. Кётер. Как красиво. Нече кэшэнди. Без запаха. Qoxusu Maral, yoxdur. Özün bilirsən də xonçanı necə düzəldirlər. Bax ha, qəşəng olsun. Yaxşı? Səhtar, burada xonça üçün nə istəyirsən var. Heyf səməni yoxdur. Bayram vaxtı əncim rəbbəsi almaq. Bilirsin nə deməkdir? Sağ olana. Ребята, может быть, сегодня на ужин бәлкә бүгенге натримотта безнең мәйвәләрдән эшли. Нәзә фикерләшәсез? Юк, юк. Бүген һәммәбез байрам. Праздник весны, праздник художника. Рәссамнарның байрамы. У нас тоже есть праздник. Новруз нас. Безнең байрамыбыз Новруз адланады. Да я знаю. Белирәм, сездә плов кечә пешерелләр. Какие красивые лепешки. Мич дә гүзәл гуфаллардыр. Баксый, ашымын алты кечте. Сәтта. Сән белерсән, Dəmə qoymuşam rusça nə deməkdir? Ağız, mən aş bişirənəm, bilim ki, dəmə qoymuşam nədir? Onu bilginə ki, onun heç privodu da yoxdur. Bu qoğalı hardan tapdı? Aşın altı keçdi, nə olar, özbəy aşı yərik. Ребята, uşaqlar, bugündən biz tərəflərdə təbiət oyanır. Ona görə də bayramımız Novruz adlanır. Yeni gün. Bilirsiniz bu vaxtda bizdə təbiət necə gözəl olur? Bunu ancaq görmək
Ну что? Успокоился? Ne oldu? Sakitleştin? В этом доме Bu evde соль есть? Tuz var? Hı? Конечно есть. Elbette var. Какой же дом без соли? Tuzsuz da ev olar. Doğrudan da o evin tuzu olan ne kadar şekiller, ne kadar eskizler mahvoldu. Neymişsen Aysettar, kiminle danışırsan? Sabahın hayır ana. Kaşı pişirirem. Reseptini kitaptan götürmüşem. Kitapta? Süt dünyanı başına alıp sen suda kaşı niye pişirirsen? Müharibə vaxtı zat tübəyəm, ay bala. Sən bilmirsən. Südün alanda qarşan dənələr görünmür. Suda dənələr görünür. Ay bala, ver bunu mənə. Ömrü boyu kitabsız qarşı pişirmişik. Kitabla qarşı pişirmişik. Qoymadın ki, bir dənə qarşı pişirməzim üçün. Mənim anam belə anıldı. Dəhlizləri yaman qaranlıqdır. Bağışlayın, buralar qaranlıqdır. Həm də yığışdırılmayıb. Ev yox, ev yox. Yayda burada təkcə aspirantlar, bir də diplom müdafiələrlər qalır. Bu isə mətbəx olsun. Görürsün necə işıqlıdır? Buyurun, keçin. Gəl. Ehtiyatlı olun, burada qaranlıqdır. Köhnə binadır. Ev yox, narahat olmayın. Gəlirsiniz? Gəl, gəl. Bax, orada küncdə arıq bir Azərbaycanlı yaşayır. İndi oradadır. Salam. Salam. Bunlar sənin yanına gəlib. Xoş gəlmişsiniz, salam. Salam, mələyküm, salam. Da, da. Hə, hə. Sizə lazım deyil, ha? Gedə bilərsiniz. Sağ. Xaraşo, iditi. Xaraşo. Spasiba. Telefonum da var. Da, da, da. Yaxşı, yaxşı. Mən bilən sizin adınız Səttardır. Bəli, bəli. Siz oradan bilirsiniz. Eşitmişəm, bilirik. Hə. Hmm. Özümü təqdim edirəm. Mənim adım Vəlhət Vəliyevdir. Azər Qurbanov bizim Azərbaycanın Moskvadakı nümayəndəliyindəndir. Çox gözəl. Bu yaxınlarda Moskvada Azərbaycan mədəniyyəti günləri keçiriləcək. Artıq hər şey hazırdır. Amma bizə dedilər ki, Moskvada oxuyan tələbə rəssamların işlərini də nümayiş elətdirək. Nə yaxşı. Ona görə də gəldik. Sizin işlər çox maraqlıdır. Bu işlər mənim köhnə işlərimdir. Gəlin sizə yeni işimi göstərim. Bugün səhər bitirmişəm. Gəlin. Lap yaxşı. Səhərə qədər işləmişəm. İlk tamaşaçısı sizsiz. Buyurun. Ooo. Budur sizin son işiniz? Demək olar ki, diplom işim. Babək, Bəz qalası. Bəli. Ha. Ha. Bu tarixi tablo sərgidə çox böyük maraqla qarşılanacaq. Çox gözəl. Adətən, böyük rəssamlar həmişə çəkdikləri tablolarda müəyyən kodlarla özlərini də göstərirlər. Sən necə? Burada varsa? Yox. Bəs bu kimdir? Hə,
tam siz deyil. Elə bil ki, sərginin mövzusunu biz fikirləşdiyimiz kimi təqdim mənə eləmişsiniz. Mənə elə gəlir ki, bizim tədbirdə bu Azərbaycan tarixinə aid ən gözəl, yeganə, layiqli bir tablodur. Elədir, elədir. Sabah gələrsən bizim nümayəndəliyə, hər şeyi orada danışarıq. Rəngləri qurumayıb axı. Eyb yoxdur, eyb yoxdur. Asallar quruyar. Hə, yaxşı. Darıxm. Verin, verin. Al, bu tələb üçün böyük puldur. Sağ olun. Ну что, Саттар? Да, Саттар. Я вижу, ты упорно не видишь. Если бизим натурачи кадынлары görən gözün yoxdur. Да. Ха, heç də pis deyil. Евсей Абрам. Евсей Абрамович. Вот этот молодой человек, он мешкәлләрдә натурачи бакып, öz düşündüyünü çəkir. Наверное, образ. Десен, gələcək əsərlərin qəhrəmanlarını çəkir. Евсей Абрамович, стоит подумать о том, как тədrisimiz barədə bir qədər düşünmək lazımdır. Что ты изменить? Ты знаешь, Сатар? Bilirsən, Сатар? Çoxdan səni həyat yoldaşımla tanış eləmək istəyirdim. Она тоже. O da Bakılıdır. Так что мы с тобой. Belə çıxır ki, biz səninlə həmyerliyik. Здравствуйте. Салам. Здравствуйте. Салам. Можно? Олар? Мисинес. Сау. Заходите. Кечин. Кечин içeri. Это вам. Bunları size getirmişim. Ой. Ой. Какая прелесть. Ne güzeldi. Июнь месяц. İyun ayında nar. Послушайте. Kulak asın. А как вы это сохранили? Siz bunları necə saxlamısınız? Мы бакинцы знаем. Biz bakılılar bilirik bunu necə saxlamaq lazımdır. Ha. Nar. Nar. Правильно. Мен düz tərəffüz eləyirəm. Да, nar. Ha, nar. Я помню. Ha, yadımdadır. Заходите. Buyurun, keçin içəri. Keçin. Çox sağ olun. Какая прелесть. Ne güzeldi. Говорит, что для нас. Özü deyir, bizim üçün qoruyub. Здравствуйте, Сатар. Салам, Сатар. Григорий Михайлович. Здравствуйте. Салам, Григорий Михайлович. Это не я. Это работа. Bunlar mənim deyil. Bu işləri mənə dostlarım bağışlayıb. Валентины. Bu isə Valentina'nın работа. Извините, пожалуйста, siz rəssamsınız? Ну. Bütün Bakılılar rəssamdır. Это у неё. Да, anadan gəlmədi. Даже очень çox mükəmməldi. Да. Дорогой Сатар. Əzizim Сатар. Что вам принести? Sizə nə gətirim? Чай, кофе, коньяк или молоко. Я хоть сыт. Если можно чай. Мümkünse çay getirin. Ah, я совсем забыла. Tamam, unutmuştum. Ведь Bakı. Ах, Bakılılar yaxşı çayı xoşlayırlar. Чистым виде. И правильно делают. Düz də eləyirlər. Чай, молоко, кофе. Yoxsa uşağı tamam çaşdırdın. Çay, süd, kofe. Я вижу картины вы. Görürəm Valentina'nın əsəri. Xəyalını doğma yerlərə apardı. Aradım городе. Как дома? Evdən nə xəbər var? Hər şey qaydasındadır. Письма пишут. Məktub yazırlar. İnanda. Ara bir. У тебя здесь много земляков? Burada yerlilərin çoxdur. Yes, no, немного. Var, amma azdılar. Кстати, узбеки, наверное, yəqin ki, özbəylər də səni öz həmyerləri sayır. Özbəylər yox. Дорогая. Əzizim. Buyurun, çaya qonaq olun. Təşəkkür edirəm. Возьмите печенье, пожалуйста. Печенье götürün. Дорогой Саттар. Əzizim Саттар. Вас не обижает? Belə müraciət edincimirsiz? Да нет, əlbəttə yox. Я хотела бы спросить у вас. Bilmək istəyirəm. Görün Bakıdakı evimiz qalır? Dom сохранился в Баку. Какой дом? Hansı ev?
Напротив филармонии. Филармония Лузбеюз. Такой высокий, Белый хендюр. Красивый гюзель. Дом. Тахта Иванлы Вейди. С деревянным балконом. Мы там жили. Без урда яшердых. А когда мне было 10 лет... Меном он яшим оланда? Без Москвы кёчтюк. Конечно, сахар. Альбатте галар. Этот дом без... Оевен хамса сизин олу? Да нет. Йох. Мы жили Biz на втором этаже. Без икинчи мэртебеда яшердых. Отец тогда работал в НКВД. НКВД дэшлиирды. Вот оттуда... О мэнзили дэ. Ему и... Она ордан вермиштэлэр. Извините, пожалуйста. Пошлин. Перестань, дорогая. Бестя, зизим. Потом Сура расскажешь на старом. Хорошо. Угу. Ты представляешь? Тасавюр элирсэн. Он нас всех сегодня видит. Хаммызы хейрэтлендирды. Нейле? Он не видит натуру. O naturaçı çırpa kadınları görmür. Onları geyindirir. Özü de istediği kimi. Orta əsrlərin cəngavər paltarında. Onun üçün çırpa kadın mövcud deyil. Onun aləmində kadın döyüşçüdür. Da. Hı. İntiresna. Maraqlıdır. Ну что ж, он где-то прав. О, Гартаса дюзильеш. Женщина Гадан действительно... Гадан да. Па! Ты ишь чиды. Да, слушаю. Бели. Виталий Николаевич. Да, слушаю, Виталий Николаевич. Эштрен, Виталий Николаевич. Да. Бели. Как? Неджа. Сегодня? Сегодня началась война. Будем мухарбе пошли. По всей Москве пожар. Бютюм Москва лышеб яныр. В общежитии тоже пожар. Ятаханамыз да яныр. Дровников Егор! Бригадзив Георгий, Левов Сергей, Скворцов Антон, Прашников Александр, Бахлузада Саттар, Бахлузада Саттар. Бахлузада Саттар. А машина? Ама машинлара. Открывайте машины. Тез олун, йола дюшин. Марал! Марал! Thank you.
Da. Geldim. Salam. Gəl, Səttar. Buyur, Səttar. Xoş gəlmişsən. Bizi Bakıya göndərirlər. Gəldim, profesorla sağollaşım. Ah. Qaq raz profesor evdə yoxdur. Onda mənə bağışlayın, mən getməliyəm. Vı jı panimayci pazarbaşanski. Hara? Конечно. Əlbəttə. Посмотри. Bax gör. Sənin üçün necə narlar saxlamışam. Valentina xanım, mən bu evdə çörək yemişəm. Sağ olun. Ну и блядь. Ничтожество. Тебе действительно нужна женщина, что кадан лазымды. Тоже мне. Туна бер бах. Гейрәтли. Ах, эвдә һеч ким юктыр. Ахмак. Kimdir? Oğlum? Ata! Haçan gəldin? Müharibə başlayıb, neynə gəldin? Xoş gəlmisən, ay oğlum. Salam, ata. Şükür sənə, ilahi. Gəl. Bəs anamgil hardadır? Anongili, getdilər vağzala. Fəttahı, müharibəyə yola salmağa. Fəttahı müharibəyə yola salmağa. Sən nöş getmədin? Gedə bilirəm ki, ayaqlarım yer tutmur axı. Şükür Allaha ki, sən gəldin, ay oğlum. Şükür Allaha. Şükür Allaha. Bugünkü gündə bir balaca toxtarlıq tapdım. Müharibə. Ay ana, hara gedirsən? Bu nə qazandı? Evdə nə vardı, hamısını satdım. Mis qazanını da ki, istəyən var. Onsuz da nəyimizə lazımdı. Sənin də bu işlərinə pul versəydilər, heç dərdimiz olmazdı. Heyf Moskvada oxuduqlarından. Ana, niyə belə deyirsən? O gündən sonra mən anamdan daha heç nə soruşmadım. Bilirdim ki, anam mənə cavab verəndə nə isə demir, utanırdı. Salam, əzim əllim. Otur, otur. Nə yaxşı qayıtdın, yenə bir yerdəyik. Dünən bilirsən nə olub? Sənin üçün də maraqlı olar. Rəhbərimiz bağa gedirmiş. Yolda böyük bir gölməçədən keçəndə maşını saxlatdırır. Saxla. Təcili raykomun katibini çağırtdırır. O bəxtə toydaymış. Bura gəl. Gəlirəm. Bura gəl dedim.
Başlıyor Reyşanı. Gel Tezo. Gelirem, gelirem. Gel de bura. Gel, gel Özgölme senle. Gelirem. Gel bura, gel, gel. Özgölme senle gelirem. Yoldaş Bağırov, bilirsin. Şalvarın kuru yanaş mı buralar kupkuru olmasa başını patlatarım köpeğin şahı. Oldu. Oldu. Reddol. Bir daha bakayım. Ama yoldaş Bağırova, yaman zəhmli çəkmisən ha. Ay əzim müəllim, şalvarı yarım saatda qurudan adam zəhmli olmalıdır da. Nə biləm? Yoldaş Məhzuzadə, nədənsə son vaxtlar ancaq özünüzçiləri çəkirsiniz. Hələ xüsusdə Bağırov, məni yaddan çıxarmısınız? Bax, Sey! Ay Allah, ay Allah, ömüz yıxıldı, ay qız! Nə olur, ay qız? Stalin öldü! Şahs! Ey, bax, ey, ay Allah, Səttar, ay Səttar, biz yıxıldı, Stalin öldü, ay Bərzan, Bərzan. Yuxuya bax, ey. Bərzan. Elə bu dəqiqə mənə şəkil zəkaz eləmişdi. Can balam, indi işimiz necə olacaq? Özün bilirsən. Yaxşı, yaxşı. Davay, davay, dur. Tez, tez. Keçən ilin çaxırıdır. Ver sözüm. Çox şadım. Səni çox gözlədim. Bağışlayın, biraz gecikdim. Yaxşı ki, gec də olsa gəlib çıxdın. Gogi, bu şeytan bazarı görəndə özündə olmur. Həri, həri, şeytan bazardır da. Gəlin bunun Səttarın sağlığına içək. Bunlar mənə deyəcək şirmi istəyir. Ana ona can sağlığı versin. Həmşə sağlam ol. Sənin sağlığı, Səttar. Səttar. Səttar, necədir? Tiflis xoşuna gəldi. Gözəl şəhərdir. Yaxşı şəhərdir. Biz burada və yuxarıdakı yoldaşlarla məsləhətləşdik. Bəli. Mən də rəssamlar ittifaqının katibi kimi. Bizim tanışlar çoxdur. Belə qərara gəldik ki, Gürcüstanın istədiyin yerdə sənə ev və emalxana ayırar. Sən burada qalır, yaşayır, yaradasan. Bu işə necə baxırsan? Çox sağ ol. Bugün bizə cavab deyə bilərsən? Sağ olun, çox sağ olun. O da, mən sənə öz dilimdə deyim. Onsuz da başa düşürsən bizə də bir də. Tələsmə, fikirləş Səttar. Mən Azərbaycansız yaşayırım mənə. Davayca etə, vipiyim. Gəlin bu badəni, böyük Azərbaycan rəssamı, Səttarın sağlığına qaldırın. Sağlam olun. Bunu içməkdənsə, dağlarımı günlük inəmək daha xoşdur.
Hamı bilir ki, gündəliklərimi üç rəylə yazıram. Amma məni hat eləyənləri fikirləşəndə rəng çatmır. Başlayaq qara rəngdə yazmağa. Здесь. Sen burada kal. Yes. Ramzi yanıma çağır. Oldu. Settar, mənim. Gece vakti kimdi görəsən? О, дорогой, как дела, как дела? Башла, белə gec gəldim. Извини, что так поздно. Я был Суханда izlasta idim. Думаю, грех тебе. Dedim, yoxsa sənə dəyməsəm, günah olar. Nəsə dediniz? Bu şey üçün gəlib. Я в темноте. Qaranlıqda belə hiss edirəm ki, burada yeni şedevrlər var. Yəni, səhv eləməmişəm. Təzə işlərimdir. Görürəm, gündəlin yazırsan. Əminəm ki, mənim də adım orada var. Qaqraz yapsa etəməsin. Bəli, bu saat o yerləri yazırdım. Pyotr Matveyeviç. Pyotr Matveyeviç. Pus, Lushieta, yaxşı, budur, qoy bu əsər sizdə qalsın. Ну как скажешь? Mən razı. Necə deyirsən? Gecənin bu vaxtı. Саттар, ты гений. Yaxşı padaxıdır. Не было такой картины. Я сейчас очень хошбахтам. Спасибо, Сат. Сау, Сеттар. Тешеккюр эдим. Ругаться не будем. Daha sözleşmeyecek ki. Gelin çay içek. С удовольствием выпьем ваш чай. Memnuniyetle senin çayından içerim. Sabahınız xeyir, Sattar müəllim. Salam, mələyküm. İşlərimə baxmağa söz vermişdiniz. Yadımda o da. Gəl otur. Baxın, bu şəkli özümdən çəkmişəm. Həmişə belə çəkirəm. Yaxşıdır. Buna da baxın. Yaxşıdır. Çox demək lazım. Bu bizim evimizdir. Hə. Yaxşı. Rənglərlə işləmək istəyirəm. Yaxşı. Buna baxın. Bu da flomasterlərdir. Deməli, rəssam olmaq istəyirsən. Çox yaxşı. Yaxşı. Dedilər ki, nömrəni bir aydan sonra verəcəklər. Hə. Amma rənginə yaman çox baxırdılar. Retk rəngi. Doğrudan. Hə. O, Səttar müəllim, xoş gördük. Xoş gördük. Nə yaxşı gəldik. Xoş gördük. Salam, salam. Səttar müəllim, bugün bizim xoş günümüzdür. Nə olub ki? Bu saat göstərərəm. Nəyi? Hə, necədir? Səndir. Əlbət ki. Çox mübarək.
Laf yerine düştü. Ne yerine düştü? Bir dakika. Səhtər mənim, arxada niyə oturmuşsunuz? Keçin oturun qabağda. Böyük adamlar arxada oturur. Niyə? Ona görə ki, avar olanda onlar salamat qutarır. Səhtər mənim, maşını təzə almışam. Qulunuzda hazıram. Sür qubaya. Qubaya? Baş üstə. Nə vaxt gələcəksiniz? Lalələr məni gözləyir. Nadiya bildi, evdəkilər də bilir. Deməli, Qubaya? Bəli, Qubaya. Evdəkilər bilir. Getdik. Deməli, lalələr bizi gözləyir. Bəli, bizi gözləyir. Ey Allah!
Salam Səhbər müəllim. Eldar, bu gün yaman gecikmisən ha. Çay dəmlə. Bu dəqiqə. Ayş. Hala bunu kodunu kim aldı? Eldar buraya gel. Buraya gel. Beni satarım. Buraya gel. Ne oğlum, ne eləmişəm? Ana buraya gel. Ana, sənə deyən oldu bunu kodunu al yine. Neyin? Bunu kim aldı kodunu, sən almadın? Gördüm su axır, ona göre kodunu aldım. Ay gel çıx git, çıx git. Ay bütün işimi körlədin benim, daha buralara gelme. Açıdan otur, bu yaxşılara gedirsən. Sənin məndə nə işin var, sən yolunla getdin ha. Bütün İstanbul sana, bu da kişisən, cəmat bizə nə deyir? Mən görmürəm İstanbul'uyum, sənin məndə işin olmasın, sən yolunla get. Gəl, gedək. Adı harım, sən get işinlə məşğul ol, məndə nə işin var? Aa, bu da cəmat var. Nə yaxşı ki, maşınla getmədim. Stansam da o dağları bu yağışda görə bildim. Yoxsa Allah bilir, bir də nə vaxt görə bilərdim. Hoş geldin sen. Settar, salam, salam. Neçə gündür bir adam da qapımı açmır. Otur. Necə səni? Sənə üçün istədiyin çayı bir dəmircandan əncir vaynası gətirmişəm sənə üçün. Çayım hazırdır. Yoxsan kətdə, gəlmirsən. Əli biraz həssilənmişdim, gələ bilmirəm. Darıqmışıq bir sənə üçün kətdə. Bugün də gözəl ildırım çağır. Gözəldir. Xəstəyəm, Dovi, xəstəyəm. Özünə fikir ver. İşlərin necədir? Hansı əzərlərin üstündə işləyirsən? Canımın dərdindəyəm. Özünə fikir ver, yeməyə fikir ver, Səttar. Alaba çay verim sənə. Sağ ol. Kənddə nə var, nə yox, Salamatçılıqdır, hər şey yaxşıdır. Sən yoxsan, sənə üçün darıxmışıq. Reysi qeytimi yandırım. Hala yandır. Gözəl mənzərədir. Səhərdən belədir. Dilbər telim daramı, yoxdur könül aramı.
Nə var, nə yox, ay Səttar, necəsən? Gözümə bir təhər dəyirsən, ha? Bir iş zad olub bəlkə, bir şey olub? Dünə axşam evə uğru gəlmişdi. Bir iş zad aparıb eləməyiblər. Kitabın arasında 165 məhbulun vardı, onu aparıblar. Bir də köhnə radyonu. Şəkillərə zada bir şey deyməyiblər ki. Yo, mənə yandır hələ odur da. Şəkildən başı çıxan var ki, bizim futbolun adamları kimi. Səttar, uspakoz. Bəsdir də. Bəs bu oğrulara nə lazımdır becəm? Ala heç nə. Bir Ejdevin portreti. Deyirlər çox yaxşı adam olub, ha. Nə bilim. Yaxşı, mənə görə bir qulluğun zadın var. Gülmürad, mənə biraz pul lazımdır. Ala bilirəm, sənə borcum çoxdur. Sənin mənə Səttar, bir köpük də borcun yoxdur. Birdən aclığın zadın olar, ha. Bir şey istəyirsən yeməyə? Nəyin var? Yaxşı düşbərə var. Yanında da ki, natürmort. Ha, necədir? Ver gəlsin. Burada olduq da. Ha, burada olduq. Ha, gəl, gəl. Gidin. Orada kim qalıb? Bax, orada biri var. Ha, amma ondan çətin pul alaq. Deyək o qalıb. Hələ onu deyirəm. Gedək ondan da alaq. Gedək, gedək. Mən bilirəm. Gəl, gedək. Mən ondan alırım, siz də baxın. Salam, mələkim. Salam. Necəsiz? Səttarın ant günündə yəqin bilirsiniz. Qonşularla yığışırıq, onun üçün bir radio almaq istəyirik hədiyyə. Radiosunu oğrayıblar, qalıb son xəbərsiz. Sonra? 20 manat çatmır. Ləb yaxşı. 45-ci ildə onun mənə 20 manat borcu vardı. Mən onu keçdim onun üçün. Səttar, de yeni. Allah qonağı istəmirsiniz? Həs olmaz xanım, xoş gəlmizə. Sən ələ bağlı. İtalyadan qonaqlarım gəlmişdi. İstədim onları bura gətirim. Amma sizlə məsləhətləşmədən ürək eləmədim. Əşi, tam daş başboçulu. Əşi, o qədər İtalyada belə evlər var ki. O, deyirsən qaçıb bu köhnə evdə gizlənmişsən, hə? Əşi, öz ömrünü iş gizlənmə. Deyirsən təzə işlər var. O sıvardan sənə şəkilin qalıb götür, bunu da apar gələr. O, Səttar, necədir, xoşu bu iş yəni. Tamam yadımdan çıxmışdı. Öz şəklim olduğu üçün götürürəm. Birdən verməsəm, vay atamdan qoymur danışmağa mı? Bağışla, sənin gözəl çayını içmişəcəm. Salam, Səttar müəllim. Əs-salamu aleyküm, salam aleyküm. Məni xatırlayırsınız? Əlbəttə ki. Biz sizinlə Bratislava-Moskva reysində bir yerdə uçmuşuq. Mənə bağışladığınız yarım milyon kronluq çəkinizi gətirmişəm. Onu mən sizə vermişəm, samolyotda. Yox, bu sizin çəkinizdir. Qoymazsınız milyoner olaq da. Buyur içəri. Çox sağ olun. Buyurun, əyləşin. Çəkin əvəzinə mən də sənə bir şəkil verməliyəm. İşlərin də var. Baxmaq olar. Baxmıyorum, haradadır bu. Hara qoymuşum, əldən oyanı tapa bilirəm. Buna çəkdi. Dedim axı, bunu mənə Səttar müəllim bağışlayıb. Yarım milyonluq çək. Pul milyon? Yarım milyon? Bəli, bəli. Bağışlayıb? Təyyarədə bağışlayıb. Onu sonra çox axtardım. Çeki qaytarmaq istəyirdim. Çox xeyir xalqdır. Ola bilər. Necə gəldiniz? Çox sağ olun, yaxşı. Səttar, mənlə nəsə danışmaq istəmir bu. Sən nə deyirsən, al verir bunu ona. Mənə də alıb verməyə qalır. Mən bilmirəm, bunu danışıb mənəcə. Pajalısı da. Buyurun, bu sizə çatacaq. Mənə? Çox sağ olun, bu milyondan da qiymətlidir.
Dilmurad. Ay can. Canım qala. Bilsən nə olub? Nə olub bəyəm? O mehman kinosuna baxmışam. Həri. Lap oradakı kimi. 1959-cu ildə Qırmızı Əmək Bayrağı Ordeni Dadang. Ay can. Bəli. Bu bir. Ay maşallah. 1963-cü ildə Xalq rəssamı. Ay can, ay can. 1969-cu ildə bir dənə də Qırmızı Əmək Bayrağı Ordeni Dadang. 1972-ci ildə isə Azərbaycan SSR-i Dövlət mükafatı laureatı. Ay maşallah. Maşallah, amma əmması var axı. Nədir yenə bunun əmması? İmtina eləyib. Necə? İmtina. O cür mükafatdan? Niyə görə? Deyir ki, o mükafatı mənə kim verib, özü də təqdim eləsin. Bu nə danışır hala, Sətta? Hala katibin özü gətirib verməlidir. Bəs necə? Gördün nə danışır? Sətta, amma sənə bir dənə söz deyim ha. Sən düz eləmirsən ha. Az pul döyür ha. Bilirəm. Əlbəttə az pul döyür. Ha. Yaxşı bir mənə de görüm. Onun da znaçoxu bayrağlandır. Ara nəzdə çıxana deputatsa da. Düzələn döyür. Əla keçdi. Əli. Əladan da əla. Əli. Heydər Əliyev özü qarşıladı. Ay maşallah. Sağ olsun. Çox təriflədi onu. Özü danışmır da, qoy mən danışım. Danış. Qoy mən də tərifliyim də. Vəkilimsə, danış, danış. Özü də bilirdi yaxşı çay içəndir. Bilirdi yaxşı çay içəndir. Əla çaydan gətirdi onun üçün.
Rastki konfeti vardı orada. Yok yoktu. Rastki yoktu. Onda Səttar. Sen daha bizim bu çayı becənməzsən. Hele şey ola. Hele Səttar daha becənməzsən. Çok tərifledi. Çok tərifledi. Dedi ki. Eri. Bundan sonra ne köməkliyi lazımdı. Sağ olsun. Özünü göstereceğim. Ve işleri yalnız dövlət tərəfindən alına bilər. Daha xaricə icazə yoxdur. Bax o, işler böyüdü Səttar. Bunu gerek mütləq qeyd eləyək. Özü də burada. Bilirəm. Üç gecə. Allah qoysa. Allah qoysa. Əla, əla. Həm kəfənim, canı canam diləmiş, verməmək olmaz əydir. Nəni zav eyləyəlim, ol nə səni. Edemem terk Fizuli Serküyin yarım Vetenimdir Edemem terk Fizuli Yandı canım hicrile Vəsli ruhu yar istərəm Dərdimənd-i firqətəm Dərman idi dar istərəm Bülbülü zarəm Deyil bühudə əfxan etdiyim Qalmışam nalan qəfəs qeydində Gülzar istərəm. Nələcəm bu revinə Bəzəsə beytil həzənim Bülbülü qəmzədəyəm Səhtər Məl, verin köməkliyim sizə. Lazım da yox. Bu qədər yüklə nardan gəlirsən səhər-səhər? Gəl köməkliyim. Hə, al, al, götür. Deyirəm, bəlkə liflə gedək. Nə deyirsiniz, Səhtər Məlim? Nə liflə, cavan oğlansan. Beşinci mərtəbiyə? Ağır deyir. Mən liflə qalxmayacaq. O qədər qapılarda dayanmışıq ki, indi liftin də qapısını dayana. Gəl dalımca. Yaxşı gedək. Gəl. Getdi ki. Bu boyda yolu ayağına qalxmaq olar. Hə, gəl də, qalx da. Gəlirəm. Cavan oğlansa, nə olub sənə? Maşallah, məndən yaxşı qalxırsan. Gəlirəm, gəlirəm. Gəl dalımca. Səhtar mənim, bir kimi liflə qalxardır da. Yox, hələ bu yaxşıdır, 11 nömrə ilə. Nadiyə, biz gəldik. Çay gətir. Sən Masterskoyun çox kulturnudur, soyunmaq lazımdır. Ya Allah. Ağali, birdən inciyəsən məndən, ha? Nə üçün, Səhtar müəllim? O dəfə işlərimə baxdım. Heç nə demədim. Siz nə danışırsınız, Səhtar müəllim? İndi buradayım. Nəyin var göstər, sonra söhbət edəyərik. Qusar, qoy biləs tərim soysun. Son üç dənə işim var. Gərək onları sizə göstərim. Səhtar müəllim, bu işə baxın. Mənim üçün çox maraqlıdır. Amma istəyərdim ki, səmimi fikrinizi bildirəsiniz. Maraqlıdır. Texnikovu dəyişdirmisən deyəsən, ha? Valla bu yeni texnikadır, Səhtar müəllim. Portretmi də ki, çəkmədin də. Çəkəcəm, çəkəcəm. Hələ hazır deyiləm, Səhtar müəllim. Buna da baxın. Bu biraz dini mövzudadır. Bilmirəm, nə bilim, bəlkə, valla, belə... Nə bilim... Hə? Salam, xoş gəlmişsiniz. Salam, qızım. Hə-hə. Buyurun, Səttar müəllim. Çox sağ ol.
Özün üçün çay götür, gəl bura. Yaxşı. Səhtər müəllim, yenə işinə deməliyiz. Bir onu göstər görüm. Bu saat. Səhtər müəllim, bir dənə də işim var. Bilirəm, yorulmuşsunuz. Amma göstərəcəm. Budur. Yaxşı. Səhtər müəllim, yorulmuşsunuz? Yox. Buyurun külqabını. Səhtər müəllim, həmişə bir sual məni narahat eləyib. Amma indi ürəklənmişəm, gərək deyim. Nə sual? Siz həyatda hər şey eləyə bildinizmi? Ümumiyyətlə, bu mümkündürmü? Bağışlayın ki, sualım bəlkə... Səhtər müəllim? Doğrudan da. Nəyə bildik? Maraqlıdır. Səhtər müəllim, valla istəmirdim. Nə oldu sizə? Tez su gətir. Səhtər müəllim. Axı, nə oldu? Su. Səhtər müəllim, nə oldu sizə? Ağa, nə dedin ona? İstəmirəm. Gətir, əma. Vaxtı az qaldı. Poyzla naif döyü Moskvaya gedmək. Demə, vallahi, onun da öz ləzzəti var. Hamınızla birlikdə iki kupeydə gedərdik. Yadındadır vaqon restoranla gedib qayıtmağımız. O vaxtlar olaydı. Yaxşı uşaqlar, zəhmət çəkdiniz. Sağollaşma vaxtı. Aydın, sağ ol. Sağ salamat. Hoppa. Sağ ol, sağ ol ay Səttar, sağ ol. Fərhad, çox sağ ol. Sağ ol Səttar müəllim. Şalardan müğayət olun. Ya Allah, ya Allah. Heç nədən narahat olma canım. Özün yaxşı bilirsən, həkim bizim adamdır. Narahat olmaya qədər, çay pulu verilir. Narahat olma. Sağ ol, ay Səttar. Sağ ol, salamat. Sağ ol. Rahat olmuyor. Sağ ol, ay Səttar. Yaxşı ol, Səttar müəllim. Özdə körlük verme. Sağ ol, sağ ol, Səttar müəllim. Sağ ol. Yaxşı ol. Я должен вас огорчить. Сізі мәйус әлемәлейім. Его состояние очень тяжело. Оның вәзіеті чоқ ағырды. Лучше отвезите его в Баку. Яқшы ола ки оны Бакия апарасыз. И чем быстрее, тем лучше. Не кәдәр тез апарсаз, бір о кәдәр яқшыды. Бағышлайын.
yaran ağrımır ki. Səsda rahatya, sənin anan illərlərdən düşməyəcək. Ölülünə də səsəd aracaqlar. Səni istəməyənlər belə əsərlərdən sonra dolacaq. Sən öz qismətini yaşadın. Qismətini yaşadın. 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 Rahat ol. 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 Həkim, həkim çağırın. Həkim.